Mənə yox. Elə yox. Elə yox. Ondan sonra nə hesab? Demək güc gələndə, mənə baxırsan, mənə bax. Güc gələndə, yox elə eləmə. Elə yürürsən. Elə eləmə artıq hərəkətlərdir. Dən ancaq fikrin orada olmalıdır. Bak görsən qarnı yumuşaq, boş, hər şey yaxşı, ağrı yox. İndi sən gücü necə verəcəksən? Elə gördüm sanki gəlir, tutursan buradan dəmirdən. Dartırsan özünə tərəf, başını əyirsən sinəyə. Möhkəm dərin, uzun güc versən. Dərindən nəfəs alırsan, ikincini verirsən. Dərindən nəfəs alırsan, üçüncü verirsən. Üç dəfə güc verən kimi uşağımız çıxacaq. Aydındır. Sən, burada bir əziyyətin olmayacaq sən. Neçə ildi fasilə eləmişsən doğuşa? 10 ildi doğmamışsan, abort edəməmişsən. Uşağımız gəlib çıxacaq, rahat çıxar. Sən bir dənə işin olsa ki, sən boş verəm. Uşaq özü gəlir, heç sən güc verməsən də gələcək. Amma güc verməyəm ki, heç çıxar. Gördün? Ay, sağ olmaz. Birini də ver, birini də ver, sür. Bir dənə uzun ver. İndi fasilə. Yoxdur verin. Yoxdur verin mən. Elə yox, ağzına yiyin bak. Dedi yox, ağza yox. Ağza yox. Bir. Oh!